Batı Göz Klinikası'nın hekimi oftalmolog cerrah Gülşen Dikmen'in baş sponsorluğu, Nur Mobilya'nın hususi sponsorluğu, Japon Oil Müherrik Yağları'nın sponsorluğu ile A'dan Z'ye başlayır. A'dan Z'ye'nin hörmətli ve değerli tamaşaçıları, her birinizi salamlayıram. Akşamın xeyrinin qonağı olasınız. Bugün möhtəşəm efirlən evlərinizə qonaq gəlmişik. Bugün xalqımızın sevdiyi sənətkar Şamo müəllim İsayev buradadır. Salamlayırıq sizi, xoş gördük. Xoş gördük, xoş gördük Zavur bəy. Sizin hər vaxtınız xeyirli olsun. Proqramlarınız yüksək səviyyədə keçir. İstəyirəm ki, danışan musiqi olsun. Mən də istəyirəm ki, bu günləri gözəl mahnılarla, gözəl sevilən nəğmələrlə xalqımızı feyziyə verəyim. Sen ki
söz vermişdin, qeyrə könül verməyəsən gözəlim, bəs bu sənin əhdilə peymanın idi. Eyləmişdi məni Eyləmişdi məni mühtacı Vüsal-i eşqin Qeyrilər onda sənin hər gecəyə Mühtanın idi Olur hər aşıqın öz devri Demişlər atalar Necə ki bir vaxtı Onda ki sənin devranın idi Maili Mayilim bu sənə son şeyridir, ey şux yazır Baxma, bir vaxt var idi Baxma, bir vaxt var idi Fərdi qəzəl xoyanın idi Aman, aman Yarım aman Ay haray yar elindən, o qara gözlərindən Ay haray yar elindən, o qara gözlərindən Əgər izin versən, öfərəm gözlərindən Əgər izin versən, öfərəm gözlərindən Bağlarda xurma, dərrəm sataram Bağlarda xurma, dərrəm sataram Bir saçı vurma, hardan taparam Bir saçı vurma, haradan taparam Ay haray yar elindən Təşəkkürlər Şamo müəllim. Təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Müşayiətə görə gözəl kollektivə, gözəl musiqiçilərimizə, Zahir müəllim, sizlərə. Mənim bir şikayətim var, sizdən sizə. Niyə çıxmırsınız efirlərə? Hörmətli Zahir bəy, elə qismət müəllim bu günə imiş. Bəli. Bu gün də elə bizim bir sevişli günlərimizdən biridir ki, sizi ilə burada gözəl musiqiçilərimizlə görüşdüm. Şamo müəllim, səhətiniz necədir? Çox şükür olsun bu günə. Yaxşıyam, Allaha min şükürlər olsun. Min dərd varsa, min bir dənə də onun dərmanı var. İcazənizlə indi növbəti qonağımızı dəvət edim, Şamo müəllim. O gələn qonağımız da, o muğam ifaçımız da xalqın sevgisini qazanıb. Biraz bundan öncə söylədim, bu Respublikada 4 məcnun var, biri sənsən. Respublikamızın əməkdar artisti Elnur Zeynalov. Buyursun, indi öz ifası ilə... Sensiz ölürüm
Səhnəmizin məcnunu, Respublikamızın əməkdar artisti Nur Zeynalov, xoş gördük. Xoş gördük. Mənim əziz və dəyərli qardaşım və bizim evlərimizin hər zaman qonağı olan, ümumiyyətcə xalqımızın sevimlisi Zahir bəy. Salamlayıram sizi və bizi izləyən tamaşaçılarımı salamlayıram. Və əlbəttə ki, bu günlərin burada bizim Azərbaycanımızın çox gözəl sənətkarı, Şamı müəllimi görürəm və çox məmnunam həqiqətən. Nə xoş ki, bu günlərin biz belə insanları canlı görürük. Hörmətli Elnur müəllim, mən bugün çox məmnun oldum, çox şad oldum sizi burada görməyimə. Sizə uğurlar olsun, qardaş. Çox sağ olun. Şamı müəllim, bizim verilişimizin baş sponsoru var. Batı Göz Klinikasının həkimi Gülşən xanım Dikmən. Bir neçə həftə bundan öncə mən dəvət edəndə verilişə dedim, Gülşən xanım, bəlkə bir rica edək sizdən. Gözündə qüsur olan, problem olan və yaxud da çəp gözlüyü olan hansı bir balaca balamızı əməliyyat edək, ödənişsiz şəkildə. Bugün artıq o əməliyyat olub, o uşaq məhz bu studiyadadır. Amma istəyirəm ki, məhz o qızıl əlləri ilə o əməliyyatı keçirən, özdə tək əməliyyatla. Çünki çox həkimlər məhz həmin balaca balamıza bir neçə əməliyyat nəticəsində uğurlu ola biləcəyinin 50-50 ola biləcəyini söyləyib. Amma Gülşən xanım məhz o uşağı bir əməliyyat etməklə çəp gözlük probleminə son qoyub. Və bu anda icazənizlə cərrah oftalmoloq Gülşən Dikməni dəvət edirəm verilişə.
Gəlin bura. Salam Məhəmməd. Salam. Necəsən? Yaxşıyam. Bizi izləyənləri salamla. Salamlayıram. Sizin belə işdə gördüm, denizi. Müraciət edirəm. Çox sağ olsun, məni qəbul elədi. Sağ olsunlar. Nə qədər ödəniş etdiniz? Heç bir. Bir manat. Sağ olsun. Vallahi ödənişsiz olub. Gülşən xanım, buna görə təşəkkürümüzü bildiririk. Dəvət edirik sizi bura. Məhəmmədin adından bu axçəyimin möhtəşəm güllərini sizə təqdim edirik. Siz sağ olun. Mən başqa yerdə müraciət eləmişdim. Mənə orada 2 dəfə ərdarda demişdi əməliyyat və söz vermir ki, sağalacaq demişdilər. Hə, yəni 100% düzələcəyini də söz vermişdilər. 20 yaşına qədər ya düzələr, ya düzəlməz bu uşaq 20 yaşına qədər. Amma Gülşən xanım mənə baxan kimi inanırsınız dedi ki, mən bu uşağın gözünü sağaldacağım da. Bir əməliyyatla cəmi inanır. İnansın, sağ olsun. Kollektivi, hamısı o qədər mehribanlar, hamısı, yəni ki, çox təşəkkür, həkimimiz özü bir mələkdir. Həmin müəllim buradadır, sənətkarımız. Bax, gedirsiniz opera balet teatrına, Məcnunumuza baxırsınız. Onlar olan bir efirdə, bu Məhəmməd balamızın yanında. İstəyirəm bir də elan eləyək. Əziz tamaşaçılar, gözü çəp olan uşaqların valideynləri. Bir əməliyyatı da, valla özün... Nə söyləməmişəm, içimdən gəldi deyə söylədim. Bir şəxsin də övladını heç bir ödəniş etmədən gələcəksiniz Gülşən xanımın yanına və müayinə edəcək. Heç bir ödəniş etmədən əməliyyat edəcək və biz də efirə çıxardıb sizə göstərəcəyik. Olarmı? Olar, əlbəttə. Olar, bəli. Hər kəsə demək istəyirəm ki, heç düşünmədən gəlsinlər. Yəni ki, şəfa tapacaq uşaqların, həm çəpliyi, bütün göz problemlərindən məncə. Yəni, çox yaxşı həkim. Nə yaxşı ki, siz belə həkimlə tanıdınız, mən tanıdım sizin sayənizdə. Çox sağ olun. Sağ olun, təşəkkürlər. Sizi yola salaq. Biz söylüyürük hər zaman ki, vaxtında müraciət etmək lazımdır. Uşaqdır, böyüsün. Yox, bu işin peşəkarı var. Bu işin həkimi var. Gülşən Dikmən. Doğrudan da işinin peşəkarıdır və nə qədər insanların gözünün nurlanmasına vasitəçi olur. Bir daha təşəkkürlər Gülşən xanım. Belə xeyir işlər görməkdə vasitəçi olduğunuz üçün çox sağ olun ki, belə şərait yaradırsınız. Belə körpə uşaqlara həm komplekslərindən azad olmaq üçün kömək eləmək, həm də kiçik yaşlarda çəpliyi düzəltmək onların görmələri üzərində çox əhəmiyyətli təsir. Nə qədər vaxt aparır bu çəplik əməliyyatı? Çəpliyin növündən və ağırlığından asılıdır. 20 dəqiqə ilə 40-45 dəqiqə arasında dəyişə bilir. Necə, cəmat 3-4 saat ərzində edir axı bu əməliyyat? Mən 3-4 saat əməliyyat eləməmişəm, mələ indi qədər. Onda qara gözlərini sevərdim ya.
yüzlerini severdim ya. Bir de şirin sözlerini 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 severdim ya. Bakıram sana dünyada, uzaktan bakıram sana dünyada. Kaş ne sen olaydın ne ben olaydım. Bir de bu kalıptı. Ay canım, ay canım. Birce bu kalıptır mene dünyada, deyirem yolunda çemen olaydım. Eğer var idin sen bu dünyada, gerek olmayaydım ben bu dünyada. Eğer var idin sen bu dünyada, gerek olmayaydım ben bu dünyada. Olmuş da aman aman ay canım ay aman. Olmuştuk olaydık hem bu dünyada. Senin ellerinde keman olaydım ay da. Aman öcün olsun ki seni meclisi sefada görür. Gene destinde gedek meyli bir minada görür. Öcün olsun ki seni köyüme düşsün güzeli, özüm izzet ile cennetime vade görür. Senden ötürü ne gemim düşse başım kovgaya. Düşse başım kavgaya, teki ben sağ olum öz başımı kavgada görür. Bu temennada bu temennada ey gül ki şehidin ben olur. Ölerim geyrini gel, ben bu temennada görüm. Seyyide doğranın narıncı kimi bu dili zayaz. Eğer ol Yusuf'ü ben,
bəzmi Züleyxada görür. Ne için bakışların yağdı sinəmə? Ne için bakışların yağdı sinəmə? Bu kadar, bu kadar ateşi yığdı sinəmə. Üstəlik qəmində, üstəlik qəmində sığdı sinəmə. Yenə o yağışda çimən olaydım. Gedərsən arxamda baxar gözlərim, yandırar gözlərim, yaxar gözlərim. Vüsal həsrəti ilə axar gözlərim. Yolumu bağlayan duman olaydım, olmadım. Olmadım mən sənin nəğmən olmadım. Olmadım mən sənin nəğmən olmadım, nə də yollarında çəmən olmadım. Yandım, yandım, əllərində kaman olmadım. Barı, barı gözlərində, barı gözlərində güman olaydım, əzinəm o da para. Ay Elnur, ay doğdu o da para. Yoxdu bir dərdə həmdəmim, odumla o da para. Əman, əman, ay əman, yarım əman, ay əman, ay da. Yasəmənlər açanda bülbül bağa uçanda. Yasəmənlər açanda bülbül bağa uçanda. Eşidəndə nəğməni xatırlayarsan məni. Eşidəndə nəğməni xatırlayarsan məni. Xatırlayarsan, xatırlayarsan. Hatırlayarsan məni. Şamo müəllim, bir daha təşəkkürlər. Elnur bəy, sizə də təşəkkürümü bildirirəm. Şamo müəllim, verilişimizin bir formatı var. Sizə iki formata uyğun sual ünvanlamaq istəyirəm. Buyurun, mən hazıram. Ən xoş günü Şamo müəllimin nə vaxt olub?
En sevinçli anlar, ben böyle deyirdim ki, mesela tip üniversitesine kabul olarken, siyahada öz adımı tapanda kalbim o kadar gururlandı ki, gözümden asıl olmayarak, mesela gözlerim doldu, gözümden sevinç yaşı geldi. Böyük evladım anadan olanda mən çox sevindim. Dünyalar qədər sevdiyim nəvələrimin dünya gələndə mən çox sevinmişəm. Bax, indi də söz sözü çəkər. İcazənizdən onu deyim ki, məsələ bu iyul ayında mənim iki nəvəmin ad günüdür. İyulun ikisində mənim Almaniyada yaşayan qızımın evladı Esma nəvəmin 5 yaş olur. Ay, maşallah, təbrik edir efir vasitəsilə. Çox minnətdarım. Düz 2 gün sonra isə bəli. Ayın 10-unda mənim gül nəvəm Hüseyin balamın, oğlumun oğlunun bəli. Düz 8 yaşı tamam olur. Maşallah. Hüseyin balanı da təbrik edirik. Çox sağ ol. Bir neçə vaxt keçəcək, bir 20-25 gün. Aha. Mənim dünyalar qədər sevdiyim bir Səmir adlı nəvəm var. O şir bürcüdür. Maşallah. O avqustun əvvəlidir, bəli. O nəvəmin də ad günü olacaq. Bu üçünü də təbrik eləməsəm qeyri-mümkündür. Biz de təbriklərə qoşuluruz. Çok sağ ol, müəllim. Təbrik edirik. Adan Zeya komandası adından da təbrik edirik. Şamo müəllim, bax, nəvələrinizi efir vasitəsilə təbrik elədiniz. Mən əminəm ki, indi bizə Əminə xanım da baxır. Efir vasitəsilə də salamlayırıq Əminə xanımı. Təşəkkür edirəm. Buradan bizim verilişə özəl Əminə xanıma, həyat yoldaşınıza nə söyləyə bilərsiniz? 1997-ci ildən səhhətimdəki bir balaca problem əmələ gəldi. O çağdan bu çağa qədər bir körpə uşaq kimi məni ozunda saxlayır. Qayğımı çəkir. Neçə ildə ailəlisiniz? 1978-ci ilin aprelin 28-dən. Artıq 45 ildir. Sevgi azalmır mı? Sevgi niyə azalsın ki? Səmimiyyət, qayğı, qarşılıqlı məhəbbət, hörmət, İzzət, hər şeyin yerini bilmək, bunlar hamısı sevgini yaşadan əlamətlərdir. Sonuncu dəfə xanımınıza nə vaxt səni sevirəm söyləmişsiniz? Ay müəllim, qadan alın. Hər ad günündə mən yoldaşım, belə onun çalışıram ki, təmtaraqla mən onun ad gününü keçirdim. Və o təmtarağın içində səni sevirəm kəlməsi varmı? Əlbəttə, həməşə də var. Bəlkə bir ilk edə Şamo müəllim ilk dəfə efirdən xanımına, Əminə xanıma səni sevirəm söyləsin. Alqışlayırım, Nur. Ay Əminə xanım, başımın tacısan. Hər zaman başınızın tacını qoruyun, səni sevirəm söyləyin. Elə deyilmə, Nur müəllim? Söyləmək lazımdır mı? Əlbəttə, sevgi mövzusu biraz çox dərin və qəliz bir məsələdir. Mövlana də söyləyib ki, sevgi sandığın qədər deyil, yandığın qədərdir. Ona görə də hər zaman sevdiklərimizin qiymətini bilməliyik. Vaxtında səni sevirəm sözünü deməliyik. Yəni, hər şey gec olandan sonra deməməliyik. Allah Şamo müəllimə can sağlığı versin. Allah Əminə xanımı da Əminə xanımı da salamlayırıq buradan. Şamo müəllim, növbəti sualımı verim sizə. Həyatınızın ağır günü. Hansı gündür ki, o gün sizin həyatınızın ən çətin, ən ağır günü idi? Bir yaşında evladımın itirməyi mənə çox pis təsir elədi. Onun dalınca da öz səhətimdə yaranan problemlər, arzular yarımçıq qaldı. Dalsınca 84 yaşında anamı itirdim. Allah rəhmət eləsin. 90 yaşı vardı, atamı itirdim. Bunlar ağır günlərdir. Bəxtiyar bəy Hafizadənin anası rəhmətə gedir. Sual verirlər ki, neçə yaşı vardı? Yaşını bilmirəm, amma anam idi. Anam rəhmətə gedir. Fikrət müəllim, Allah rəhmət etsin, Fikrət Qocuya. Onun anasının yasında. Sonra, Fikrət müəllim, neçə yaşı vardı? Deyir ki, ay dostlarım, ay qardaşlarım, ana itirmişəm, ana yaşında. Şamo müəllim. Kəndinizə getmişdiniz və orada bərk soyuq olub övladınıza və orada dünyasını dəyişib, orada da dəfn edib qayıtmışsınız geri. Nədən rəhmətə getdi, yəni həkimlər nə dedi? Bir saatin içində uşağın vəziyyəti elə dəyişdi, heç cürə vəziyyətdən çıxartmaq olmadı. Və dünyasını dəyişdi? Bəli.
sosial şəbəkələrdə sizin məhz o açıqlamağınız. Və bir insan götürüb yazmışdı ki, Şamil müəllim özünü övladının ölümündə günahkar sayır. Siz təcili yardım həkimi kimi çalışmışsınız. Övladınıza yardım edə bilmədiniz. Bu elə bir xəstəlik idi ki, uşaq kət yerində heç cürə mümkün deyildi ona yardım eləmək. Qonşu kətdə də balaca kət xəstəxanası var idi. Mümkün olmadı. Heç cürə vəziyyətdən çıxarda bilmədilər. Şamil müəllim özünü öldürmək belə istəyirdi. O anlardan istəyirəm biraz. Vallahi çox məyus olmuşdum Zahar bəy. Oxumaq belə istəmirdim də. Gözünüzü axırınızda mənə vaxt yoxlatdırmışsınız. Yoxlatmamışam. Bəni, niyə? İnsan ən azından ildə bir dəfə gözünü yoxlatdırmalıdır. Sonradan nəsə olur, Allah eləməsin, nə olmasın. Amma nəsə olur, deyir, ay Allah, gec idi. İndi deyirsiniz, mən də gedim Gülşən xanım. Əlbəttə gedin. Gedin Gülşən xanımın yanına, işinin peşəkarının yanına və müayinə olunub. Elnur bəy,
Bəlkə sizin bir ifa işləyək, mümkündür mü? Olur. Fulaq başı toz, nalan Fulaq başı toz, nalan Üstü dolu qız, nalan Bircə dənə sən ayqız Eyl dəsmalı Götürsem söz olan bir cədənə sən ayır Aşıqam, aşıqam, səni məni səndir Bir vəfa bilməz Aşıqam, aşıqam, səni Unutulmak yaman dert razıyor Unutulmak yaman dertti Gülün başına gelmeyesin Ay dert bilen hardasın
Dərdimi bölən hardasın? Demirsən mi burada bir var? Dərdindən ölən harda yasan? Harda bizden ayağı kesen gözel, bizden ayağı kesen gözel. Sen gel nazlana nazlana, yarım nazlana nazlana. İfadan sonra niye gelmesin ki? Arif Əlimin sözü olmasın. Dedisə gelecek. Elnur bəy ailəlidir. Elə deyil mi Elnur bəy? Bəli, bəli. Hə. Yəni sonradan ailəm dəyməsin. Mən bir o dəyməz qətiyyən. Qısqanmır xanımına sizi? Yox, qətiyyən. Sevgi varsa və s. və ilahı qısqançlıq da var. Amma ümumən xanımla ailə həyatı quranda o bilirdi mən sənətçiyəm, yəni efirlərdə oluram. Bəli. Və mənim duet ortaqlarım da var və s. və ilahı. Və mən nə qədər leyli dəyişdirəcəm səhnədə. Bəli, yəni bütün tamaşalarımız da olur hamısında və mən bütün duet ortaqlarım bizim evimizin hər bir sakin qonaqlarıdır, bizim əzizlərimizdir. Yəni o yüzden yəni elə bir şərait ümumiyyətcə yəni olmuyor. İnşallah da ki olmaz. Gülşən xanım, sevgi varsa qısqançlıq var mı yəni? Bu qısqançlığı nə cür dəyərləndirdiyinizə bağlıdır. Qısqançlıq nədir ki? Əgər ki bu psixi anormal şəkildə artıq öz təzahürünü tapırsa, bu psixiatrik nöqtənizədən xəstəlik olaraq dəyərləndirilməlidir. Şamil müəllim, bu qədər rayonlarda, bölgələrimizdə, şəhərdə, efirlərdə konsertlər vermişsiniz o vaxt. Maşallah, siz də yaraşıqlı bəysiniz. Bu xanımlardan biri sizə məktub göndərər, hədiyə, ürəkli şəkillər olsun. Evdə xanım qısqanmırdı? Vallahi Elnur müəllim dedi. Birinci gündən, aha, məsələn, yoldaşım bilir ki, məsələn, sənət adamdır. O qədər insanlar olub, tələbələr olub, belə xahiş eləyiblər, söhbət eləyiblər. Müəllim, sənət adamı səhnədə olur, sevilir. O ki, qaldı, o, bu aydın məsələdir ki, indi həkim də dedi, qısqançlıq elə sevgi əlamətidir. Amma artıq olanda xəstəlik olur. Artıq olanda su da adama dərd verir, o anda olsun, sevgi olsun. Verilişimizin baş sponsoru Batı Göz Klinikasında çalışan cərrah oftalmoloq Gülşən Dikməndə. Çəp gözlüyə son deməyin tək ünvanı Gülşən Dikmən. Digər həkimlər çəp gözlük əməliyyatını 4-5 dəfə etdiyi halda Gülşən Dikmən bu əməliyyatı yalnız bir dəfə etməklə çəp gözlüyə son deyir. Çəp gözlük problemi olan övladların valideynləri, gözləməyin ki, uşaqlarınız böyüsün, sonra aparaq həkimə. Vaxtında və zamanında həkimə müraciət etsəniz,
tez gözlerinin düzelmesine vasitəçi olarsınız. Dünyaya eynəksiz baxmaq istəyən insanlar, mirvari suyu olan insanlar, gözündə kiçik de olsa problem olan insanlar, hər biriniz cərrah oftalmoloq Gülşən Dikmənə müraciət edin. Toran bizə müraciət etdiyi zaman başqa mərkəzdə tam 8 dəfə əməliyyat olmuşdu. Bu 8 əməliyyat sol gözündə icra olunmuşdu xarici çəpi səbəbilə. Çox böyük dərəcəli xarici çəplik var idi. Əməliyyat zamanı aşkarladık ki, daxili əzələ sol gözdə tamamen itirilmişdir, yoxdur. Bu səbəbdən də hərəkət məhdudiyyəti var. Bayır əzələyə geriləmə etməklə yanaşı, daxili əzələnin funksiyasını üzərinə götürmək üçün üst və aşağı düz əzələdən daxili əzələnin yerinə köçürmə əməliyyatı elədim. Və bu köçürmə əməliyyatından sonra 6 ay ərzində həmin əzələnin funksiyasını öz üzərinə götürərək gözün hərəkətini bu əzələlər bərpa edəcək. Biz yenə də dəyişilməz ünvan olan keyfiyyətin ünvanı, gözəlliyin ünvanı, rahatlığın ünvanı olan Nur Mobilyadayıq. Relax kreslosunu görürsünüz. Sözün əsl mənasında relaxdır, keyfiyyətlidir, rahatdır. Bu rahatlığı görüb də almamaq mümkünsüzdür. Mən də aldım, siz də gəlin, Nur Mobilyanın keyfiyyətli mebellərini əldə edin. Çox möhtəşəmdir. Nur Mobilyanın mebellərini digər mebellərdən ayırmaq istəyirsinizsə, bu etiket mütləq olmayalıdır. Keyfiyyətin, gözəlliyin, rahatlığın etiketidir bu, Nur Mobilya. Bugün al, ilkin ödəniş etmə, 2 aydan sonra ödə. Nəqd alan müştərilərə 40%-a qədər Nur Mobilyada endirim var. Verilişimizin sponsoru Japon oyun nömrə 1 mühərrik yağlarıdır. Nəinki paytaxtda, bütün bölgələrimizdə Japon oyun yağlarından əldə edə bilərsiniz. Hansı avtomobili istifadə etməyinizə baxmayaraq, siz Japon oyun yağlarından istifadə edin. Çünki həm cibinizə, həm maşınınıza ən sərf eləyən yağ Japon oyun nömrə 1 mühərrik yağıdır. Artıq verilişimizin sonudur, sağollaşmaq vaxtıdır. Şamo müəllimdən bir ricamız var. Ana haqqında sizin ifanız var. O ifanı səsləndirməyinizdə. Böyük məmnuniyyətlə, Zaur müəllim. Mən də indi verilişin axırı olduğuna görə bir daha öz təşəkkürlərimi bildirirəm. Buyurun, buyurun. Sizə, Sona xanıma, bütün yaradıcı heyətə, rəhbərliyə, bugün burada İştirak edən çox hörmətli Elnur müəllimə, Elnur qardaşıma, Gülşən xanım, sizə və bizə baxanların hamısına sağ ol deyirəm. Mənim şair qardaşım var, Gileyli bəylər. Ana, ata haqqında mənə bir gözəl bir şeir göndərib. Onu istəyirəm bu günləri qardaşımın müşahiyyətinlə bir mahnı, ana mahnısı hazırlamışam, muğam mahnı. Onu ifa edeyim. Mən sizin hər birinizə təşəkkürümü bildirirəm. Totuya, dəyərli musiqiçilərimizə təşəkkürümüzü bildiririk. Var Zahar müəllim. Böyük komandadır. Bəli, Şamo müəllim. Əziz qardaşım, mən həm də bu mahnımı Muğama xalq mahnısına böyük rəğbət bəsləyən hörmətli Nəbi müəllimə itaf edirəm. Var olasın. Çox Onun sağ olun. Onun mahnını göndərim. Mənim atam Nəbi müəllim. Şamo müəllimi dinləyən bir insandır. Kasetlər indiyə qədər bizim evdədir. Efir vasitəsilə də bizim evimizin böyüyü, başımın tacı, Nəvi müəllimi salamlayıram. Allah canını sağlam eləsin. Allah bütün valideynlərin ömrünü Amin. Uzun, canını sağlam eləsin. Dünyasını dəyişənlərə də qəni-qəni rəhmət eləsin. Əziz tamaşaçılar, mən sizdən sağollaşıram. Siz kanalı dəyişmirsiniz, sənətkarımızın ifası gələcək. Amma bugünlük bu qədər. Gələn həftə yeni verilişlə evlərinizə yenə də qonaq gələcək. Hələlik. Thank you.
Aman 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 yara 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 evlatlar yolunda ya ışıktı nurdu evlatlar yolunda ışıktı nurdu Ata mehbeti, ana sevgisi Ömrümüz yolunda keşide durdum Ata mehbeti, ana sevgisi Ata bir güneştir Ata bir güneştir Ana bir sabah Onlar müqəddəs yaradıb Allah Dağdan daş tükənə Tükənməz valla Ata məhəbbəti Ana sevgisi yama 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 Atasız, anasız bu dünya qəmdir Atasız Anasız bu dünya qəmdir Ata ana Evlad üçün həmdəmdir Sağalmaz dərtlərə vay Şirin məlhəmdir Ata məhəbbəti Ana sevgisi Sevgisiz Bir ürək Bir soyuq daşdır Sevgisiz bir ürək qar tökən qışdır Bütün sevgilərdən ucadır başdır Ata məhəbbəti yana sevgisi Oğluna qızına Kam verdi Ömrümüz yoluna Sönməz şan verdi Gireyli bəylərə Min ilham verdi Elnur müəllim sizə Elə mənə Min ilham verdi Ata məhəbbəti Ana sevgisi Əziyəm anamdır Sərimə yanandı Hər nəfəsi duası Ey Bizə Bizə dərman olan Ya Bir hədin şirin laylağa Ay ana, canana, qurbanam sana Yaman əsrət qaldım şirin laylağa
Yaralarım karadı seni. Ay ana, canana, kurbanam sana. Mühtacan bir hazin şirin laylana. Ay ana, canana, kurbanam sana. Niye hasret kaldım şirin laylana. Batı Göz Klinikası'nın hekimi oftalmolog cerrah Gülşen Dikmen'in baş sponsorluğu, Nur Mobilya'nın hususi sponsorluğu, Japon Oil Müerrik Yağları'nın sponsorluğu ile A'dan Z'ye baktınız.